İşıqforlar hərəkət iştirakçılarının rahat və təhlükəsiz hərəkətini təmin edir. Paytaxtda çoxlu işıqfor var və onlar sürücü və piyadaların hərəkətini nizamlayır. Lakin təəssüf ki, bəzi yerlərdə ehtiyac olmasına baxmayaraq, nizamlayıcı qurğular təşkil edilməyib. Avtosferaz Yasamal rayonu İnşaatçılar prospektində Dövlət Statistika Komitəsinin qarşısındakı yoldan video reportaj hazırlayıb. Məlum olub ki, yolda birinci işıqfor həm piyadaların, həm də nəqliyyat vasitələrinin hərəkətini nizamlayır. Lakin təxminən 20 metr öndə daha 3 işıqfor quraşdırılıb. Bu da həm avtomobillərin hərəkətində nizamsızlıq, həm də ləngimə yaradır. Həmçinin bir çox yerlərdə işıqforlara ehtiyac olmasına baxmayaraq, nədənsə sözü gedən ünvana nə az nə çox, əlavə 3 işıqforlar quraşdırılıb. Maraqlısı odur ki, bu qurğuların burada quraşdırılmasının məntiqli açıqlaması yoxdur. Çünki ilk işıqfor onsuz da hərəkəti dayandırır ki, kəsişmədəki avtomobillər rahat hərəkət edir. Bəs görəsən, ikinci yerdəki işıqforlar niyə var? Ən yaxşı halda buradakı işıqforun biri artıqdır və götürülməlidir. Navimax, sevdikləriniz daim yanınızda.